Dünya mədəniyyəti ağır itki ilə qarşılaşdı. Dünya şöhrətli rəssam Tahir Salahov 92 yaşında 2 gün bundan əvvəl müalicə üçün yollandığı Almanya'da vəfat etdi. Uzun illərdir Tahir Salahovla dostluq edən yazıcı Anar dahi rəssamın ölümünə hələ də inana bilmir. Tahir Salahov mənim həm dostumudur, həm böyük hörmət bəslədiyim, çox böyük bir sənətkarıdır. Onun doğrudan da tək Azərbaycan sənətində yox, dünya sənətində öz yeri olan bir böyük rəssamdır. Çox ağır etkili, çox ağır etkili. Mənə hər dəfə deyirik ki, sənin də portreti çəkmək istəyirəm filan. Mən də daha bilirdim ki, bu dünya şöhrətli adamdır, başı qarışıqdır, müxtəlif ölkələrdə olur. Heç bir vaxt onu xatırlatmırdım. Bir gün demək, yenə də o bizim ikimizin də dostu Emin Sabitoğlunun vəfatından sonra, axşam Emin gəldə yığışmışdıq, elə həmin axşam, televizorla nekrolog verirlərdi Emin haqqında. Mən də ona qulaq asırdım və təbii ki, nə hissdən qulaq asırdım aydın. Tarandan sonra baxdım ki, Tahir demək bu vaxt mənim şəklimi çəkib. O məqamda. Mən də Tahirə deyirim ki, bu mənim ən faciəvi şəklimdir. Çünki bütün o qəmli xəbərləri işləndə nəcər olsun. Belə bir qrafik şəklimi çəkmişdi və onu mənə bağışlamışdı. Tahir rəssam bundan sonra öz əsərlərində yaşayacaq. Xalq rəssamı Fərhad Xəlilov Tahir Salahovun nəinki Azərbaycan, dünya rəssamlıq tarixinin əvəz olunmaz şəxsiyyətlərindən olduğunu bildirdi. Tahir Salahov istər Azərbaycan, onu sevənlərin dilində istər Rusiyanın, istər dünyanın ayrı-ayrı şəhərlərin. Yəni, görürüz, neçə ildir Tahir Salahov tanınır və rəssam kimi, mən hesab edirəm ki, əlbəttə o, genə deyirəm, o yaşayan zamanı Azərbaycan təsviri sənətinin tarixində öz adını qızıl hərflərlə yazıb. Əlbəttə, bu günləri onun dünyasını dəyişmək hamımızı kədərləndirir. Hamımızı, bilirsiniz, o böyük şəxsiyyət idi. Və hər dəfə onun olması, iştirak eləməsi bizim cürəbəcürə məsələlərdə bizə hər dəfə sevindirirdi. Ona görə mən hesab edirəm ki, Azərbaycan ümumiyyətlə mədəniyyətinə böyük zərbə vurulub. O qədər müdrük filosof idi. Mən onunla saatlarla oturub söhbət eləmişik. Aha. Və mən deyə bilərəm ki, onu heç bir zaman unutmuram. O akademik dərəcədə həm də ki, dünyanın tarixini, siyasəti, menecmenti, təşkilatçılığı, bütün bu sadaladığım və sadalamadığım sahələri çox mükəmməl bilirdi. Və nahaq yerə bütün keçmiş Sovetlərdə yaşayan, çalışan rəssamlar soruşarsınız, deyərlər ki, o bizim işimizi, rəssamlığı, heykəltaraşlığı və ümumiyyətlə təsviri sənəti o çox irəliyə apardı. O mərkəzdə Rusiyanın rəssamlar ittifaqında çox mövqeyi, çox belə mükəmməl idi. Mükəmməl idi, bəli. O, və o, idi orada da. Onun sözü həmişə keçirdi. Heç təsəvvür etmək mümkün deyil ki, Tahir Teymuroğlu Salahov daha dünyadan getdi, ayrıldı. Dünya şöhrətli rəssam uzun illər Rusiyada, Moskvada yaşayıb. Elə əsərlərinin çoxunu da burada yaradıb. Dahi fırça ustasının yaxın dostlarından olan heykəltaraş Ömər Eldarov, Tahir Salahovun fırçası ilə çəkilən rəsm əsərlərinin bundan sonra da dünya muzeylərində ən baxımlı eksponatlardan olacağını dedi. Я должен сказать, что за всю историю советского изобразительного искусства Azərbaycana u nas niyə Sovet təsvirincə sənət tarixində Tahir Salahov kimi böyük bir şəxsiyyət olmayıb. Художника. Его масштабы были очень велики. Onun nüfuz dairəsi çox geniş idi. O təkcə Azərbaycanda deyil, bütün SSR-də rəssam kimi tanınırdı. То есть его влияние было очень масштабным для Советского Союза тоже.
Sovet İttifakı'nda sosyalist realizmden sonra sert realizm adlanan bir ceryan yarandı. Tahir Salahov əsas bu ceryanın nümayəndəsiydi. SSR'də ikinci bir rəssam yox idi ki, bu ceryanda belə dəqiq və əlvan təsvirlər yaratsın. Bu, məhz Qızıl Tahir Salahovdur. Dünya şöhrətli rəssam Rusiyada yaşasa da, tez-tez doğma vətəni Azərbaycana da gəlirdi. Tahir Salahovun 2018-ci ildə 90 illik yubiley münasibəti ilə təşkil olunan sərgisində Prezident İlham Əliyev və ailə üzvləri də iştirak edirdi. Qeyd edək ki, Tahir Salahov Bakıda 1-ci Fəxri Xiyabanda dəfn olunacaq.